Azərbaycanda 37 yaşlı şəxs koronavirusdan vəfat edib və bu xəbəri eşidən anasının ürəyi dayanıb. BakuWS xəbər verir ki, COVID-19-a görə xəstəxanada müalicə alan Ramin Qurbanov virusla mübarizənin 9-cu günü məğlub olub. Ürək ağrıcı Məqam budur ki, Ramin doğum günündə vəfat edib. Sosial şəbəkədə təbrikçilər alan Ramin öldüyü gün səhər saatlarında hər kəsə təşəkkür etmişdi. Başqa bir məlumatda Raminin ölüm xəbərini eşidən anasının da vəfat etdiyi bildirilir. Teymur Haciyev adlı Facebook istifadəçisi yazıb ki, Ramin Qurbanovun anası oğlunun ölümünə tab gətirməyib. Allah rəhmətləsin.